Təxminən bir ay əvvəl Türkiyənin TV8 kanalında yayımlanan Survivor yarışını gözlənilmədən tərk edən Kobra ləqəbli, tinqboks üzrə 6 qat dünya çempionu Pərviz Abdullayev məşhur müğənnini xəbərdarlıq edib. Milli Az xəbər verir ki, Pərviz bu xəbərdarlığı onun yarışda ən çox dəstəkləyənlərdən olan Türkiyənin populduzu Demet Akalından alıp Belki dünya şampiyonumuzun Üzvü olduğu ünlülerden Çanarlaştırılmasında Eli olan Komanda yoldaşı aşkım da iki gün evvel yarışı terk edip koronavirüs pandemiyası ile alakadar karantin rejimine göre serhedler bağlı olduğu için Pervizle bir yerde 5 iştirakçı yarışın geçirdiği Dominikan'da bir otele yerleştirilirler. Vətənə qayıtmaq mümkün olmadığı üçün yarışı tərk edən bütün iştirakçılar oteldə çox vaxt bir yerdə vaxt keçirməli olurlar. Dəməd Pərvizə onun yarışdan kənarlaştırılmasında əli olan aşkımla kəlmə kəsməyi tapşırır. Pərviz bu qızla qətiyan danışma, nə bada, Azərbaycanlı idmançı elə bir fikrinin olmadığını da bildirib. Tərvizlə müğənninin sosial şəbəkədə yazışması Türkiyənin məşhur maqazinin səhifələrində də xəbər olub.